Kürdəmirdə çilik səpinə start verilib. Rayon ərazisində ümumilikdə 5030 hektar sahəyə çilik səpiləcək. Bəs çilik səpinini vaxtında başa çatdırmaq üçün kifayət qədər texnika varmı? Bunu sıradakı sujetimizdən biləcəksiniz. İlkin olaraq 1500 hektar ərazidə səpin aparılması nəzərdə tutulur. Təsərrüfatçılar bildirir ki, mövcud hava şəraiti əkin aparmağa imkan verir. Deməli, biz bugün havada olan temperaturu da ölçdük, yerdə olan temperaturu da ölçdük. Torpaqda olan temperatur 10 dərəcə olduqda çiy əkindən başlamaq olar. Bugün hal-hazırda əkdiyimiz sahədə temperatur 15 dərəcədən yüksəkdir. Ona görə də bugün biz çiy əkindən başlamışıq. Ötən ilə nisbətdə bu il Kürdəmirdə daha geniş sahədə pambıq əkin aparılacaq. Kürdəmir rayon kənd təsərrüfatı idarəsindən verilən məlumata görə, çiğit səpiləcək sahələr ötən ilə nisbətdə 1000 hektar artırılacaq. Bu il rayon üzrə 5030 hektarda çiğit səpini nəzərdə tutulub. Artıq sahələrimiz səpinə tam hazır vəziyyətdədir. Bu ildən pambığın alış qiymətində artım oldu. Artıq istehsalçılara 60 qəpikdən dəyəri ödəniləcək. Kürdəmir Agrolizinqdən bildirilir ki, təsərrüfatçıların çiğit səpin üçün texnika sarıdan çətinliyi olmayacaq. Hal-hazırda Kürdəmir rayonda agroservizində 200-ə yaxın texnika var idi ki, bunlardan da haradasa 100-dən bir qədər artığı pambıq üçün gətirilmişdir. Hal-hazırda da texnikalarımız gəlir, sifarişlərimiz də verilib, gübrələr, herbisitlər də hal-hazırda gəlir, bu gün də yenə gəlir, boşaldılır. Fermerlər və mütəxəssislər bu iki məhsuldarlığın da yüksək olacağını deyirlər. Əsasən, bəyaz altın 440, Edessa, Luna, Progen 2018 sortlarından istifadə edərək pambıq əkini planlaşdırırıq. 30-35 sentiler minimal məhsul alırıq gözləyirəm. Keçən il 10 hektar sahədə pambıq əkmişdim, 30 sentiler məhsul verdim 10 hektardan. Bu ilki mən çalışacağım ki, harisa 35 sentinərə yaxınlaşım. Pambıq gəlir sahə olduğuna görə, cəmatın da marağı yüksək əhval-ruhiyyədə əkinə, səpinə, pambığa meyli əhalinin də artıqdır. Səpin prosesinin 10-15 günə başa çatdırılması nəzərdə tutulur. Nərimin İbrahimova, Aqil Əsədov, Kürdəmir.